Kanalımızın hər kəsə salam olsun. Bugün mən sizə şirin biyan kökü haqqında danışacağım. Şirin biyan kökü faydaları sonsuzdur. Əvvəlcə onun necə dəmlənməsini və nəyə görə faydaları vardır onu göstərməyə çalışacağım. Biyan kökünün tərkibində glisin, saxarozadan ibarətdir. Faydaları isə saymaqla bitməyən bir nemətdir. Biyan köklərində təbii saponinlər vardır. Saponinlər hormonlar təsir göstərir ki, insan halını dəyişir və əhval ruhiyyəsini dəyişir, halsızlığı aradan götürür, insanı günahlaşdırır. Biyan kökündə daha bir qiymətli maddə vardır ki, o da glisirindir. Glisirin öz süreç əleyhinə əvəz olunmaz bir maddədir. Biyan kökü sinəni yumuşaldır, bəlğəmi təmizləyir, səs tutulmasında, bronxitdə, göğüs süreçdə, asmada yəni əla nəticə verir. Biyan kökü dəmləməsi hətta ağız yağlarında da, anginalarda da, faringitdə də daha çox yaxşı nəticə verir. Mədə və bağırsaq yağlarında, qastritdə çox faydalıdır. Sağalmaz dəri yağları üçün faydalıdır. Biyan kökü böyrəkləri duz və qumlardan təmizləyir. Böyrək üstü bəziləri qaynaqlardan yüksək qan təzyiqində çox faydalıdır. Biyan çayı qaraciyər və dalaq üçün də çox faydalıdır. 20 gün içərisində deməli istifadə etmək olar. Daha sonra isə 15 gün fasilə vermək lazımdır. İndi isə sizə necə dəmləmək lazımdır onu göstərəm. Biyan kökünü iki cür dəmləmək olar. Hil dalçın istifadə etmək dəmləmək olar və yaxud da tam özünü təbii şəkildə dəmləmək olar. Biyan kökünü deməli tam təbii şəkildə dəmlənməsi bir çay qaşığı biyan kökünü götürürük. 3-4 stəkan suda zəif odda 10 dəqiqə dəmləyirik və sonra isə süzərək soyuq halda içilir. Yeməkdən 30 dəqiqə əvvəl içilməlidir. Biyan kökü çox şirin olduğuna görə çay da şirin olur və ağız dadınıza uyğun olaraq limondan istifadə edə bilərsiniz və yaxud da dağçılı mixəcdən istifadə edib içə bilərsiniz. Ancaq mən bu şəkildə dəmlədim və sizə göstərmək istədim. Əminəm ki, digər videolarım kimi bu da sizlər üçün çox amma çox faydalı olmuşdur. Hələlik.